Salam. Keçdiyimiz günlərdə ölkəmizin Rusiyadan Su-35 almaq istədiyi barədə məlumat yayıldı. Rusiyalı hərbi ekspert Igor Karatsenko Azərbaycan və Rusiya prezidentlərinin Tacikistanın paytaxtı Düşənbədə keçirilən görüşünü şərh edərkən qeyd etmişdi ki, bu görüşdə Su-35 təyyarəsinin Azərbaycana satılması məsələsi müzakirə olunub. Həmçinin Kras Media Az saytının yazdığı məlumata görə Azərbaycan 45 ədəd Su-35 təyyarəsi almaq istəyir və bu müqavilənin ümumi dəyərinin təxminən 4 milyard dollar olacağı bildirilir. Lakin bu heç vaxt mümkün deyil. Nə 45 ədəd Su-35-in alınması, nə də 45 ədəd Su-35-in ümumi dəyərinin 4 milyard olması. Fikrimcə bunun heç biri doğru deyil. 45 ədəd Su-35-in alınması doğru deyil. Ona görə ki, Su-35 ölkəmizə iqtisadi cəhətdən uyğun təyyarə deyil, bahalıdır. Beləliklə, tam təchizatlı 45 ədəd Su-35 təyyarəsi ölkəmizə 4 milyard yox, təxminən 5-8 milyard dollara başa gəlir ki, bu da ölkəmizə maliyyə baxımından heç də sərf eləmir. Təsəvvür edin, bu qədər vəsaitə tək 45 ədəd Su-35 alınır. Halbuki bu vəsaitə ordumuzun ümumi sahəsində çox-çox böyük işlər görmək olar. Su-35-in həmçinin saxlanma xərci də bahadır. Onun uçuş xərci olsun, texniki qulluğu olsun, təmiri olsun, heç də ucuz deyil. Ölkəmiz yalnız az sayda Su-35 ala bilər. Bir eskadrilya 12 ədəd döyüş modeli, 3-4 ədəd də təlim döyüş modeli. Su-35 həmçinin böyük, ağır, uzun mənzilli təyyarədir. Bu da ölkəmizə uyğun deyil. Çünki Azərbaycanın ərazisi kiçikdir. Su-35-in təkcə döyüş radiusu Azərbaycanın ərazisindən 3 dəfə böyükdür. Maksimal mənzili isə 4500 kilometrdir. Ölkəmizin həm ərazisi kiçikdir, üstəlik də ki, ölkəmiz uzaqda yerləşən hansısa ölkə ilə müharibəyə hazırlaşmır ki, Su-35 o ölkənin ərazisində əməliyyat keçirib qayıtsın. Su-35 istər böyük ərazili ölkə olsun, istər ərazisi kiçik olub uzun mənzilli müharibə aparan ölkə olsun, bu ölkələr üçün uyğundur. Bu səbəbdən də böyük ağır təyyarədir, bu da yüksək maliyyə xərci yaradır. Mənim fikrimi soruşsanız, məncə xeyr, Su-35 alınmamalıdır. Onun yerinə Çindən Jeon-CE təyyarəsi alınmalıdır. Jeon-CE daha ucuz təyyarədir. Həm satış qiyməti, həm saxlanma xərci baxımından ölkəmiz üçün tam uyğundur. Beləliklə, daha çox sayda alına bilər və daha rahat saxlanıla bilər. Döyüş qabiliyyəti baxımından da istər texniki cəhətdən olsun, istər avionika, istər silahlanma baxımından heç də zəif təyyarə deyil. Fikrimcə 24-30 ədəd Jeon-CE təyyarəsi 40 ədəd J-17 Blok 3 ilə birlikdə hava qüvvələrimiz üçün həm say, həm döyüş qabiliyyəti baxımından hər iki təyyarə birlikdə tam yetərlidir.